Azərbaycanlı ekspertler hərbi mənbələrə istinadən son və real xəritəni təqdim ediblər, eləcə də real durumu açıqlayıblar. Diqqətlə dinləyin, sözü gedən xəritəni izahlı şəkildə təqdim edəcəyik. Bir rəqəmi qeyd olunan qəhvəyi rəng ərazilər Qarabağa aid hesab olunur və o ərazilərdə yalnız Azərbaycan vətəndaşları ilə ermənilərin yaşaya biləcəkləri yer olaraq qəbul olunur. Bu ərazilərdə yaşayacaq ermənilər Azərbaycan Respublikasının vətəndaşlığını daşımalı, Azərbaycan Respublikasının qanunlarına tabi olmalıdırlar. Əks halda yaşama hüququ verilməyəcək. İki rəqəmi qeyd olunan göy ərazilər yalnız azərbaycanlıların yaşayacağı ərazilərdir. Üç rəqəmi qeyd olunan sarı rəngə aid ərazilər Laçın rayonuna aiddir. Həmin ərazi 1 dekabr tarixində Azərbaycana təhvil veriləcək. Yaşıl dairə bunu göstərir. Burada əsasən ermənilərin çoxlu təşkil etdiyi ərazi kimi müəyyən olunur. Bu ərazilərdə yaşayacaq ermənilər də Azərbaycan Respublikasının vətəndaşlığını daşımalı, Azərbaycan Respublikasının qanunlarına tabi olmalıdırlar. Əks halda yaşama hüququ verilməyəcək. Narıncı ox işarəsi bunu göstərir. Bu işarə Laçın dəhlizini nəzərdə tutur. Laçın dəhlizinə 5 kilometr en düşünülür. Bu isə 5 kilometr enində yol demək deyil. Dünyada belə yol yoxdur. Sadəcə dəhlizdir və o dəhlizdə olan yol vasitəsilə ermənilər birgə yaşayış üçün nəzərdə tutulan ərazilərə gedib gələ bilərlər. Qeyd edək ki, bu bütün ermənilərə şamil olunmur. Yalnız Azərbaycan vətəndaşlığını daşıyan və birgə yaşayış məntəqələrində yaşayanlara şamil olunur. Gələcəkdə onların qohumları gələrsə, Azərbaycan Dövlət Sərhəd Xidməti, Dövlət Yol Polisi tərəfindən yoxlanılaraq buraxılıb və ya buraxılmamaları müəyyən olunacaq. Qırmızı ox işarəsi bunu göstərir. Bu işarə Azərbaycanla Naxçıvanı birləşdirən yolu göstərir. Eyni zamanda Türk dünyasının əlaqə yolu, Türk qapısı adlanır. Vacib qeyd. Dəyərli izləyicilər, bəziləri sizi aldatmağa çalışır. Heç bir rayon ermənilərə verilmir. Hansısa rayonun ermənilərə verilməsini iddia edənlər vətəndaşlarımızı qıcıqlandırmağa, qələbəmizə kölgə salmağa çalışırlar. Hər bir kəsi belə provokasiyalara uymamağa çağırırıq. Şübhəniz olmasın ki, Qarabağ Azərbaycan ərazisidir.